Sözü veririk hal-hazırda bizim dəyərli dostumuz, çox sevilən xanım Dana Dürdan alqışla səslənsin bizim gözəl xanım ifasının şərəfinə. Buyur Dana. Çox sağ ol Səlim. Doğrudan da çox xoşdur. Hamı bir-birini tanıyır. Çox tanıdığım ailələr var ki buradadır. Rəsul bir daha xoşbəxt olasan. Nə deyirsən? Diki Kafkaz harda, Dana orada, doğrudan ama bir performans da görsədəcəyi biz indi. Hə, Dana harda. Görsəmək çox istəyirəm də sizi. Və istəyirəm fotosesiyadan sonra dəvət eləyək. Cavanlarımızı dəvət edək, şovumuzu görsədək. Bəli, Zaqatala Balakən musiqisidir. Mən o musiqini çox sevirəm. Bir daha toyun mübarək olsun. Rəsul, zalda eyləşən bütün qonaqlarımızı bir daha salamlayıram. Xoş istirahətlər arzu edirəm. Şov biznesində olan çox insanlar var. İdmançılarımızı salamlayıram. Ümumiyyətlə, bütün qonaqlarımızı salamlayıram. Və gəlsin əlbəttə bizim salam olsun musiqimiz. Bravo, eşq olsun. Bizdən bütün dünyaya Salam olsun bizdən ulduzaya Salam olsun bizdən bütün dünyaya Azərbaycan dünyada bir dairədir Gözəllik də başqa bir əfsanədir Gözəllik də başqa bir əfsanədir Azərbaycan dünyada bir dairədir Gözəllik də başqa bir əfsanədir Gözəllik də başqa bir əfsanədir Salam olsun bizdən bütün əryana Salam olsun gözəl Azərbaycana Salam olsun bizdən bütün əryana Salam olsun gözəl Azərbaycana Uğurumuz gəldi bir ənənədi Zaqatala bu işdə yeganədi Zaqatala bu işdə yeganədi Uğurumuz gəldi bir ənənədi Balakənin bu işdə yeganədi Balakənim bu işdə yeganədir Assalamu aleykum qırıl yatası Assalamu aleykum bir hırvat sase Assalamu aleykum kırıl yat sase Assalamu aleykum bir hırvat sase Allah hasu salam uşur ratase Ya Rabbi Allah hasu rohun taygi Regeru gal muraz al gitu baygi Allah hasu salam uşur ratase Ya Rabbi Allah hasu rohun taygi Regeru gal muraz al gitu baygi
Azərbaycan dünyada bir dənədir. Gözəllikdə başqa bir əfsanədir. Gözəllikdə başqa bir əfsanədir. Azərbaycan dünyada bir dənədir. Gözəllikdə başqa bir əfsanədir. Gözəllikdə başqa bir əfsanədir. Bəxtiyar Qantayev kimi gürültülü alqışlar gəlsin. Bizim çox toylarımız Bəxtiyarla keçib, düzdürmü? Qara Gözlər musiqisinin bəstəkarı. Bir gəlsin Qara Gözlər musiqisi. Bəxtiyar, elə bir şey olarmı? Biz onu toyda canlı oxumayaq. Bu dağlarda bar olmaz, heyvah olmaz, dar olmaz. Bu dağlarda bar olmaz, olmaz, dar olmaz. Bir yar mən sevmişəm, ondan gözəl yar olmaz. Bir yar mən sevmişəm, ondan gözəl yar olmaz. Qara gözlər, qara gözlər, hamı bir yerdə aşıq qara.
Həsən bəyimizin, gəlimizin şərəfinə eşq olsun.